Deməli, fx azalan funksiyadır. f15 7-dirsə, f20-ni ala biləcək. Baxın, f15 7-dirsə, f16 məsələn, bunun balaca qiymətinə, belə deyək, funksiyanın kiçik qiymətinə, arqumentin kiçik qiyməti funksiyanın böyük qiymətidir. Yəni, burada 15-ə belə göstərək də, 15-ə 7 uyğun gəlibsə, 20-yə 7-dən kiçiklər uyğun gələcək. Aydındır, indi biz tam və yaxud da necə bir qiymət olduğunu bilmirik axı. Aydındır. İndi necə bir funksiya olduğunu da bilmirik. Məsələn, tutaq ki, f15 7 olar, f16 6,99 olar, f17 6,5 olar və s. Bunları bilmirik. Amma onu biz bilirik ki, f15-in qiyməti 7-dirsə, f20-nin qiyməti 7-dən kiçik olmalıdır. 7-dən kiçik ən böyük tam əl neçədir? 6-dır. Yəni, doğru cavabımız 6. Gəlin bura, bərabərlik eynilikdir. Eynin hansı qiymətlə bərabərlik eynilikdir. Baxaq görək, birinci bunu yazaq. Kosinus 4-cü dərəcədən alfa üstəgəl 4/1 sinus kvadratı pi üstəgəl 2 alfa bərabərdir kosinus m çıxılsın 1 alfa. Baxın, bu pi-ni ata bilərəm də. Çünki pi üstəgəl 2 alfa. Bu onsuz da neçənci rübün düşməyinə asılı olmayacaq. Burada kvadrat olduğuna görə bu müsbət olacaq. Yəni, biz bunu belə yaza bilərik. Kosinus 4 alfa 4/1 sinus kvadratı 2 alfa yaza bilərik. Bərabərdir kosinus m çıxılsın 1 alfa. Gəlin, burada görək nə etmək olur. Bunu biraz yuxarı çəkək. Aha. İndi görək nə etmək olar. Bunun dərəcəsini azaldacağım. Bunun dərəcəsini azaldanda nə olur? 1 plus kosinus 4 alfa bölünsün 2. Üstəgəl 4/1 vurulsun. 1 minus kosinus 4 alfa. Bu 2 bura vurulur. Elə bil. Bölünsün 2 bərabərdir. Hələ ki yazmıram. Bunu düzənləyəndə neçə olur? Bura 8 olacaq. İndi mən bunun ortaq məxrəcə gətirmək istəyəndə bunu da 4-ə vururam 8, bunu da 4-ə vururam, bunu da 4-ə vururam. İndi toplayıram. Olur 8, 5, 4-dən kosinus 4 alfanı çıxanda 3 kosinus 4 alfa bərabərdir. Kosinus m çıxılsın 1 alfa. Baxın dostlar, bunun buradakıların heç bir aidiyyatı yoxdur. Aydındır. İndi bizə nə lazımdır ki, buradakı sağdakı soldakına bərabər olsun. Doğru mu? Doğru. Gəlin birinci hesablayaq. Burada yer yoxdur. Bunu necə yazaq? Hardan yazaq biz bunu? Bircə dəqiqə bunu. Bircə dəqiqə bunu. Hardan yazım mən? Deməli, bu əslində bununla yazmaq olar, amma bunun daha yaxşı yolu bilirsiniz necədir? Baxın, görün nə edəcəm burada. Çünki burada dərəcə qalmalıdır deyənə, mən buradakı dərəcəni tapmalıyam. Dərəcə olduğuna o da əlverişlidir, ya, o biraz uzun gedəcək. Aydındır? İndi görün nə edəcəm bunu. Bunu belə yazıram. Kosinus 4-cü dərəcədən alfa üstəgəl 4/1. Elə bir ki, 4/1-ə vurub 4/1-ə bölürəm də. Aydındır? Yəni, bunun açılışı necədir? Bunun açılışında bir 2 sinus alfa, kosinus alfa var.
Elə bir belədir də 4 vurulsun. Bir dəfə var axı. Sinus alfa vur kosinus alfa. Fikrim çatdı. Bizcə dəqiqə zəng gəlir. Deməli, bunu necə yazırdıq? Bizcə dəqiqə. Aha. Elə bil ki, burada 2 sinus alfa, kosinus alfa, 2 sinus alfa, kosinus alfa alınır. Aydındır. Deməli, elə bil ki, bunların kvadratları alınacaq. Bərabərdir bu. Heç bunu yazıram bura. Kosinus m çıxılsın 1 alfaya. İndi nə edəcəm bunu? Bu 4də 1'lər gedir. Bu heç bunu silirəm. Bunu siləndən sonra nə edəcəm? Kosinus kvadratı alfanı mötərizədən xaricə çıxarda bilərəm, değil mi? Qalacaq kosinus kvadratı alfa üstəcə sinus kvadratı alfa bərabərdir. Kosinus m çıxılsın 1 alfaya. Bu onsuz da 1 eləyir. Kosinus kvadratı alfa bərabərdir. Kosinus m çıxılsın 1 alfaya. Alfalar eyni olduğuna görə dərəcələr də eyni olmalıdır. Bərabər 2. M də burada neçə olacaq? 3 olacaq. Yaxşı sual idi. Növbəti videoda inşallah yenə də görüşərik. Təşəkkürlər.